Salam hörmətli izləyicilər, biz bu gün sizə yeni dərs əsasında məxsusən də ibtidai icma quruluş dövrünə aid hazırladığımız sınaq izahını verməyə çalışacağıq. Deməli, birinci sual belədir. Herodot haqqında deyilənlərdən biri yanlışdır. Tarix atası adlandırılmışdır, doğrudur. Qədim Yunan alimi olmuşdur, doğrudur. Tarix elminin əsasını qoymuşdur, doğrudur. Eradan əvvəl 5-ci əsrdə yaşamışdır, doğrudur. İlk tarixi hadisələrin şahidi olaraq qeydə almışdır, xeyr. İlk tarixi hadisələri qeydə ala bilər, amma şahidi olması bu mümkündür. Çünki özü 5-ci əsrdə yaşadığı üçün cavab E bəndidir. Eradan əvvəl 1286-cı ildə ilk yazılı müqavilə olan Kadeş sülhünün zamanına aid doğru fikri müəyyən edin. Eradan əvvəl 13-cü yüzilliyin sonlarında imzalanmışdır. Yox, 86-sı əvvəlidir. Eradan əvvəl 13-cü yüzilliyin 80-ci illərinin birinci yarısında baş vermişdir. Bəli, 85 də daxil olmalı birinci yarısıdır. Doğru cavab B-dir. Eradan əvvəl 2-ci ilin birinci yarısına aiddir. Yəni yox, 13-cü əsr olduğu üçün yəni birinci yarısına aiddir. 13-cü yüzilliyin ortalarında xeyr, 80-ci illəri əvvəlidir. Eradan 2-ci ilin ortalarında xeyr, sonları olmalı idi. Məhz doğru cavab B bəndidir. Üçüncü sualda deyir ki, ilkin mənbələrin növlərinə aid uyğunluğu müəyyən edin. Yayımlanmış sənədlər, burada jurnaldan gedəcək söhbət. Baxırıq 2-yə, deyir ki, dərc olunmamış bu gündəlik vəsiyyətnamə şəxsi məktublardan gedir söhbət. Burada A-dır, 1-ə B, 2-yə A. Səsli və vizual sənədlər, bu silahlar maddidir. Kitab, fotolar gedəcək burada, yəni foto şəkillər, 3-ə də C gedəcək. Qalıqlar və ya artefaktlara baxırıq, silahlar aiddir, geyimlər aiddir, qəzetlər isə yayımlanmış sənəddir. Ona görə də 3-ə, 4-ə də AB, məhz doğru cavab A bəndidir. İkinci dərəcəli mənbə növü olan kitablara aid deyil. Deməli, məşhur tarixi kitablar aiddir, dərsliklər aiddir, akademik əsərlər aiddir, alimlər tərəfindən aparılmış elmi araşdırma web saytlara aiddir, kitablar növünə aid deyil, çap tezisləri də ona aiddir. Ona görə cavab D bəndi ki, məhz kitablara aid deyil. 5. Uyğunluq səhv verilmişdir. Quldarlıq qədim dövrü düzdür, feodalizm yeni dövrü yox, orta əsrlər dövrüdür, məhz B səhv verilmişdir. Digərlərinə isə baxırıq, düz verilmişdir. 6-ya baxırıq, Abbasqulu Ağa Bakıxanov 19-cu yüzillikdə yaşamışsa, yox, 18-in sonunda dünyaya gəlib, 19-da vəfat eləyib. B. Herodotun əsərlərini tərcümə etmişdir, xeyr. Öz əsərində hadisələrin xronoloji ardıcıllıqla vermişdir, Bəlgülistan əsərində tarix hadisələri ardıcıllıqla sistemli şəkildə vermişdir. D. Tarixi mənəvi elmlərdə hesab etməmişdir, yox, etmişdir. Tarix qeyd əsər müəllifdir, bu da Smatisyandır, məhz doğru cavab C bəndidir. Artefakt terminin düzgün izahının verildiyi bəndi müəyyən edin. Keçmişdə mexaniki təsirə məruz qalmış arxeoloji qazıntılar yaxud təsadüfi hadisə nəticəsində aşkar edilmiş obyektdir. Məsələn, doğru cavab budur. 6-cı sinif dərslərində termin kimi verilmişdir bu ifadə. Deməli, 8-ci sual. Köməkçi elmlərə aid uyğunluq düzgün verilmişdir. Arxeologiya, epiqrafika, etnografiya, xronologiya. İlk ibtidai insanların formalaşma prosesini və uzaq keçmişdə öyrənir, bəli, arxeoloji qazıntılar zamanı. Deməli, epiqrafika Yunan sözü olub, epiqraf yazı, yəni sözündən götürülmüşdür, bəli. Etnografiya xalqlar haqqında elmdir, müxtəlif xalqları öyrənir, bu da düzdür. Xronologiya tarix və tarixi hadisələrin baş verdiyi zamanı müəyyən edir, bəli, cavab elə A bəndi məhz doğru verilmişdir. Yaşayış məskənlərdən, qəbir abidələrindən aşkarlanmış əşyalar əsasında insanların həyatı öyrənilmişdir. Qədim hadisələr müxtəlif yollarla daş kitabələr, pullar və sair vasitəsilə bu günümüzə gəlib çatmışdır. Arxeoloqlar aşkarlanmış qiymətli faktları rəsmlər vasitəsilə əbədiləşdirməyə çalışmışlar. Verilmiş mətndə hansı mənbədən istifadə edilməmişdir? Deməli, baxırıq mətnə bir daha əsasında həyat yaşayış məskənləri, qəbir bu maddidir. Məsələn, müxtəlif yollara daş kitabələr, pullar burada yazıdan istifadə olunur, yazılı mənbədən. Günümüzə gəlib çatmış arxeoloqlar qiymətli faktlar, rəsmlər vasitəsilə, bu da görüntülüdür, burada var. Şifahidən söhbət açılmamışdır. Məhz baxırıq E bəndidə, cavab E bəndidir, yəni şifahi mənbədən istifadə edilməmişdir. 10-cu sual.
Xronoloji ardıcılı idi. Süni odun kəşf olunması orta paleolit, ilk əmək alətlərinin hazırlanması alt paleolit, qadınların cəmiyyətdə mühüm mövqe tutmaya başlaması üst paleolit, ağıllı insan meydana, bu da üst paleolitdir, amma ağıllı insan yaranıb, sonra qadınlar mövqe tutmaya başlayıb. Onun üçün cavab 21-43 olacaq. O da D bəndidir. Qəbirdə qadınlara vəzifələrinə daxil deyildi. Uşaqların qayğısına qalmaq var idi. Yığıcılıqla məşğul olurdular, bəli. Ovçuluq etmək kişilərə məxsus idi. Ümumiyyətlə, demək ki, bütün dövrlərdə kişilər ovçuluqla məşğul olmuşdur. 12-ci sual. Daş dövrün qədim mərhələsinə aid olmuşdur. Neandertal insan meydana gəlmişdir. Verilənlərə aid olduğu dövr üçün səciyyəvi deyil. Verilənlərə aid olduğu dövr, yəni orta paleolit dövrüdür. Ona aid olmayan əlaməti götürməliyik biz. Əhalinin sayı artmışdır, bəli. İnsanların Qarabağ, Qazax və Naxçıvanda məskunlaşması, deməli, bəli, bu da var. Yeni tipli əmək alətlərinin hazırlanması, bu da var. İlk dəfə ituclu alətlərin və yeni kitab əsasən bu da var. İnsanların ilk dəfə odla tanış olması isə bu məhz alt paleolit dövründə olmuşdur. Cavab E bəndidir. Azıq və Tağlar mağaralarının sakinləri məhz bu silahların köməyi ilə 25 növdən çox heyvan ovlaya bilmişlər. Daha çox maral, ayı və dağ keçisi ovlanırdı. Xırda kəsici alətlər sümük və ağac işləmədə, qaşovlardan isə gön işləmədə istifadə edilirdi. Verilənlərin aid olduğu dövrdən yaşadığımız dövrə doğru hərəkət etmiş olsaydıq, hansı hadisə ilə qarşılaşa bilməzdik? Yəni, bunu xatırladaq ki, verilən dövr, yəni mənbə orta paleolit dövrüdür. Xaqalın yaranması ilə tanış olardıq, yəni rastlaşardıq. Mənimsəmə təsərrüfatın meydana gəlməsi xeyr, bu alt paleolitdir, bunlar rastlaşa bilməzdik. İnsanların mağaralarda və çomalarda yaşaması məsələ orta paleolitdən başlayıb. İti uzun əmək alətlərinin hazırlanması, bu da orta paleolit dövrünə aiddir. İnsanlar səsli vasitəsilə əlaqə saxlaması, bu da üst paleolit dövrünə aiddir. Xronoloji ardıcılığı müəyyən edin. Quruçay mədəniyyətinin meydana gəlməsi alt paleolit, qəbilə icmasının yaranması üst paleolit, insanın daha geniş əraziyə yayılması, bu orta paleolitdə də baş verib. Daha geniş əraziyə yayılıblar neandertallar. Bunu orta paleolit kimi götürəcəyik. Balıqçılığın təsərrüfatının meydana gəlməsi, bu da mezolit dövrüdür. Cavab 13-24 olmalıdır. O da D bəndində öz əksini tapmışdır. İnsanlar sadə incəsənətlə məşğul olmuşlar, gön işləmə ilə məşğul olmuşlar, ana xətti ilə birləşmişlər. Verilənlərə aid olduğu dövrlər üçün ortaq cəhət, yəni sadə incəsənət alt paleolitdir, gön işləmə orta paleolitdir, ana xətti ilə birləşmə isə yəni birləşmişlər, yəni bu da üst paleolit və ya sonraki dövrlərdə götürə bilərik, yəni mezolit, neolit, eneolit. Baxırıq. İstehsal təsərrüfatının mövcud olması xeyr, altından ortaya aid edilə bilməz, nə də ki, üst paleolitin özü də aid edilə bilməz. Əmək alətlərinin əsasən adi çay daşlarına bu alt paleolitə aiddir. Müxtəlif dini ayinlərin icra edilməsi bu ola bilər. Süni oddan istifadə ola bilməz. Yaşayış məsələləri kimi komalardan yox, cavab elə C bəndidir. Euler-Venn diaqramında müqayisə edin. Deyir ki, neandertal insan, ağıllı insan qədim daş dövründə yaşamışdır, bəli. Qan qohumuna əsaslanan bir kollektivdə yaşamışdır ağıllı insan. Deməli, A3-ə, B2-yə. A3-ə, B2-yə gedir. 35 min əvvələ qədər olan dövrdə meydana gəlmişdir. Bu 1-ə gedəcək. Yəni, 135 orta paleolitdən söhbət gedir. 1-ci. Çaxmaq daşından ilk əmək alətləri hazırlanmışdır. Bu bacarıqlı insana aiddir. Bunlar görməyib. Cavab elə E bəndi olur. Xəritədə qədim daş dövrünün alt mərhələsinə aid mağaraların yerləşdiyi ərazini və dövrə aid doğru ifadələrin verildiyi bənd. Deməli, burada 2 Qazaxdır, daşlar damcılı ola bilər. 3 burada Kərimli Kurqandır, Oğuzdan gedir söhbət. 5 Ağcabədidir, yəni Kamil Təpədən gedir söhbət, yəni neolit dövrünə aid. 1 Azıq mağarasıdır, Xocavənddə yerləşir. 4-dəki Buzeyirdir, məhz Lerikdə yerləşir. Baxırıq. 1 və 3 ovçuluq və yığıcılıq yaranması dövrə aiddir, amma 3 Oğuzda Kərimli Kurqanın son tuz Kəndəmir dövrünə aid olduğu üçün bu tamamlaya bilməz. Anı götürə bilmərik, getdik. 1 və 4-ə baxırıq. İlk insan kollektivi formalaşması, bəli. Kollektivin formalaşması, bəli, bu Urucbana gedir söhbət. 1-də Azıq mağarasıdır, alt paleolit dövrüdür. 4-də də Buzeyirdir, bəli, bu doğru cavabdır. 3 və 5 kobud əl çapacaqlarının aşkarlanması alt paleolit dövrünə gəlir, amma 3 yenə də tamamlanmır, 5 də tamamlanmır.
1 və 2 süni od burada hərf səhvi gedib, üzrlü sayın. Oddan istifadə edilməsi. Deməli, süni od bilirsiniz ki, orta paleolit dövrünə aiddir. Çünki alt mərhələsini istəyir. Ümumiyyətlə bu düz gəlmir. E-yə baxırıq 2 və 5 daş və sümükdən hazırlanmış əmək alətləri. Bu doğrudur, amma baxırıq görək 2 və 5-ə. Deməli 2 düz gəlir, amma 5 yenə də kamil təpədir. Ona görə tamamlanmır. Məhz yalnız B, yəni D variantında yalnız B uyğun gəlir. Tarixi hadisələrin araşdırılmasından öncə yaranmışdır. Daha etibarlı mənbə hesab edilir. Çox vaxt belə deyək də bu ifadə haqqında belə yazılır. Sahələri bütünlüklə etibarlıdır. Araşdırılan dövrdən sonra yaranmışdır. Bütün sahələr etibarlı deyil, çünki veb saytlar həmişə etibarlı olmur. Deməli, baxırıq, verilənlərdən hansıları ikinci dərəcəli mənbə növünü ilkin mənbə növündə fərqləndirir. Burada götürəcək daha etibarlı mənbə hesab edilir. Bəli, çünki araşdırılan dövrdən sonra olduğu üçün elə 4-də də onu tamamlayır. 2 və deməli daha etibarlı mənbə hesab olunur. Araşdırmadan öncə yaranmışdır. Yox. Daha etibarlı mənbə hesab olunur. Sahəsi bütünlüklə etibarlı yox. Bütünlüklə etibarlıdır. Bu səhvdir. Deməli, burada texniki səhv gedib. Olmalı daha etibarlı mənbə hesab olunur. Araşdırılan dövrdən sonra yaranmışdır. Burada 2-4 olmalıdır. Yəni, texniki səhv gedib. Cavab 2-4 olmalıdır. Deməli, qədim Roma təqviminin 415-ci ilində Makedoniyalılar deməli, Yunanistanı işğal etdilər. Bu hadisədən bir müddət sonra Makedoniyalı İskəndər şərqə yürüşü zamanı məğlub olub, şərqə qaçan Əhəməni hökmdarı 3-cü Dara, yəni İskəndərə məğlub olmuş, şərqə qaçmışdı və öz yaxın adamı Baktiya Canişir Bes tərəfindən öldürüldü. Əhəməni hökmdarı 3-cü Daranın öldürülməsindən neçə il əvvəl Makedoniyalılar Yunanistanı işğal etmişdilər. Deməli, Roma təqvimi 753-dür. Ondan da çıxanda qalır 338 və 338-dən də 8 il əvvəl məhz onlar işğal etmişdilər. Yəni 330-da çünki 3-cü Dara öldürülür. Cavab B bəndidir. Deməli, 1991-ci ildə Azərbaycan xalqı yenidən öz müstəqilliyini bərpa etdi. Bu hadisənin hicri təqvimlə baş verdiyi tarixin doğru göstərildiyi bəndi müəyyən edin. Deməli, belə etməliyik. Biz bunu, yəni qaydasını deyirəm, 622-ni çıxmalıyıq və 33-ə bölməliyik. Alınan rəqəmi çıxandan sonra 622-nin üstünə gəlməliyik və məhz alınan tarix hadisə məhz bu cür olacaqdır. Burada təxminən 1410-cu ilə təsadüf edir. Yəni hadisələr məhz A bəndində öz əksini tapmalıdır. İnsanlar ovçuluq, yığıcılıq və balıqçılıqla məşğul olurdular. Torpağı sümüklə, sivri daşla və ağacla yəni yumuşaldıb toxumunu yerə bastırırdılar. Verilənlərin aid olduğu dövrlə eradan əvvəl 6-4-cü minilliyi əhatə edən dövrün oxşar cəhəti. Deməli, yəni burada mezolitdən danışır. Verilən dövr, yəni zaman da eneolit dövrünə aiddir. İnsanlar ibtidai heyvandarlıqla məşğul olması mezolitə aiddir. İnsanlar qan qohumluğu əsasından kollektiv yaşaması 2, heyvanların əhəlləşdirilməsi 3, saxsı qabların cavab 2-dən 3-dür. Burada yəni E bəndində öz əksini tapmışdır. 22-ci suala baxırıq. Səbəb nəticə əlaqəsi doğru verilmişdir. Qayıqların hazırlanması, ovçuluğun ön plan keçməsi bu ox və kaman olmalı idi. İbtidai maldarlıq və əkinçiliyin, yəni ibtidai əkinçiliyin yaranması, insanlar təbiətin asılılığında xeyli azalması, yəni azad olması ola bilməz. Bu əsas məşğuliyyət olsaydı ola bilərdi. Təsərrüfatın inkişaf etməsi, əhalinin böyük bir hissəsinin oturaqətə keçməsi, bəli, 3 doğrudur. Sənətkarlığın yaranması, saxsı qablar istehsal edilməsi, bəli, cavab 3-4-dür. Bu da A bəndində öz əksini tapmışdır. Xronoloji ardıcılla müəyyən edin. Saxsı qablar istehsalının meydana gəlməsi neolit, iti ucuzda əmək alətlərini hazırlama başlanması orta paleolit, ibtidai metal işləməsi əsas qoyulması enolit, heyvanların ilk dəfə əlləşməsi mezolit. Deməli olacaq 2, 4, 2, 4, 1, 3. Cavab məhz B bəndidir.
Məntiqi ardıcı tamamlayın. İstehsal təsərrüfatının yaranması, insanların ortaya keçməsi, heyvanların əhəlləşməsi, başlanması yox. Müxtəlif sənətlərin meydana gəlməsi neolit dövründə bəli, cavab B bəndidir. Son illər yeni daş dövrünün öyrənildiyi əraziləri xəritədə müəyyən edin. Cavab 2 və 4-dür. Yəni 2-də Göytəpə, Tovuzlu Göytəpə yaşayış məskəni, 4-də də Kamiltəpə, yəni Ağcabəddə daşlar olmuşdur. 5 tam heç, yəni təxmini qoyulur, heç Kəlbəcərdə düşmür, Laçın ərazisinə düşüb. 1 Azov mağarasıdır, 3-dəki qazma ola bilər. Yəni cavab 2 ilə 4-dür. Cavab C bəndidir. 26 Paleolit və enolit. Əhalinin sayı artmışdır hər ikisində. İnsanlara qan qohumuna əsaslanan kollektivdə yaşamışdır. Bəli, A, B gedəcək oxşara. Heyvanlar əhəlləşdirilmişdir enolit dövründə. Ovçu əsas məşğuliyyət sahəsi olmuşdur. Paleolitdə olmuşdur əsas məşğuliyyət. Çünki enolitdə ikinci dərəcəli məşğuliyyətə çevrilmişdir. Sallar hazırlanmağa başlanmışdır. Bu da paleolit dövründə. Cavab elə D bəndidir. Səhv etmirəmsə təzə kitablarda sallar çıxarılıb. Amma abituriyentlər üçün də biz bəzən bu sualları hazırladığımız üçün bu ilki, yəni abituriyentlər üçün o ifadanı saxlamağa məcburiyyətində qalmışıq. Nəysə. 27. Mənimsəmə təsərrüfatından istifadə təsərrüfatına daha doğrusu üzrlü sayın. Mənimsəmə təsərrüfatından istehsal təsərrüfatına keçid əsas qoyulmuşdur. Əkinçilik və maldarlıq təsərrüfatı əsas məşğuliyyətə çevrilmişdir. Düzbucaqlı şəkildə evlər tikilmişdir. Deməli, burada birinci ifadə mezolit, ikinci ifadə neolit, üçüncü ifadə isə enolit dövrünə aiddir. Verilənlərin aid olduğu dövrlərə müvafiq olaraq hansı bənddə verilmiş əlamətlərin ardıcıllığı doğru hesab etmək olar? Salların hazırlanması bu getlərə aiddir. Ox və kiman ixtira edilməsi, yaşayış məsələlərinin qadın heykəlləri yox, müvafiqlik pozulub burada. İbtidai ikincisi yaranması, doğuculuğun meydana gəlməsi, ölülərin yaşayış məsələlərində dəf edilməsi. Cavab C bəndi. Müvafiq dövrlərə aid o ardıcıllıq məhz C-də verilmişdir. Neolit dövrünə aid deyil. Duluzçuluğun yaranması aiddir. İnsanlar təbiətin asılılığından xeyli azad olması aiddir. İstehsal təsərrüfatının formalaşması aiddir. Göytəpə yaşayış məsələn sümükdən və daşdan düzəldilmiş toxalar, oraq dişlər və s. alətlərin aşkarlanması bu da aiddir. Balıqçı təsərrüfatının meydana gəlməsi mezolit dövrdə, əsasən təsərrüfat kimi. Deməli, 29. Enolit dövrünü orta daş dövründən fərqləndirən cəhətlər. Yəni, orta daş dövrü yəni mezolitdən. Əmək alətlərinin əsasən daşdan hazırlanması fərqləndirmir. Ana xaqanlığın mövcud olması fərqləndirmir. İstehsal təsərrüfatının əsas məşğuliyyət olması 3. İnsanlar duluzçuluqla məşğul olması 4. İnsanlar əksəriyyətin oturaq təsərrüfatına 3, 4, 5. Məhz cavab C bəndi fərqləndirir enoliti mezolitdən. Eradan əvvəl 4-cü, 2-ci minilliklərə əhatə edən dövrə aiddir, yəni tunc dövrünə. Metal işləmənin mövcud olması var, bəli. Tayfaların meydana gəlməsi var. İnsanların xüsusi evlər ibadət etməsi var. İkinci ictimai əmək bölgüsünün baş verməsi o da var. Dairəvi evlərin inşa edilməyə başlaması enolit dövründə düşmür. 31. Verilənlərdən biri maldarlığın sürətli inkişafının nəticəsi kimi götürülmək olmaz. Mübadilələr genişlənmişdir, bəli. Maldar tayfaların varlanması səbəb olmuşdur, bəli. Doğrudur. Maldar tayfaların daxilində də əmək bərabərçiliyi artmışdır, bəli. Tayfaların var dövləti tədricən ayrı-ayrı şəxslərində cəmləşmişdir, bəli. Yəni bərabərçiliyin artmasının əlamətlərindən idi. Əkinçi təsərrüfatın zəifləməsi səbəb olmuşdur, xeyr. Yəni bu əlaqəsi yoxdur. Əslində əkinçilik də öz sahəsində inkişaf edirdi. 32. Azərbaycanda yaşayan tayfaların yaxın şərq mədəniyyəti mərkəzləri ilə iqtisadi əlaqələrin müntəzəm xarakter aldığı dövrə aiddir. Bu orta tunc dövrü. Yəni ilk əlaqələr enolit dövrüdür, amma müntəzəm xarakteri alması, yəni intensiv çoxalması bu orta tunc dövrünə aiddir. Böyük tayfa ittifaqlarının yaranması, bəli, 1. Yaylaq maldarlığı meydana gəlməsi bu erkən tuncdur. Ölülərin kollektiv dəfn edilməyə başlaması bu da erkən tuncdur. Ata stajı son tuncdur. Boyalı qablar mədəniyyətinin formalaşması cavab 1 ilə 5-dir. Cavab A bəndidir. Xəritədə ulduzla işarələnmiş ərazilərə və tarix biliklərinizə əsaslanaraq doğru verilmiş fikri müəyyən edin. Deməli, burada Qarabağ, Naxçıvan və Urmiya bölgələri ulduzla işarələnmiş nədən bəhs edir burada. Deməli, erkən tunc dövründə tikilmiş xüsusi ibadət evləri yox, xüsusi ibadət evləri Sərkərtəpə və Qazaxda olmalıdır. Bunu götürə bilmərik. Son tunc dövründə inşa edilmiş siklopik tikililərin qarıqları bu Naxçıvan və Gədəbəy və müxtəlif bölgələrdə səslənir.
Orta Tunc dövrünə aid ilkin şəhər mərkəzlərinin izləri bəli, Qarabağda Üzərlik təpə, Naxçıvanda Oğlan Qala Kültəpə, Urmiyədə Göytəpə. Cavab elə C bəndidir. 34. Siz son Tunc dövründə yaşasaydınız və özünüzdən əvvəlki eneolit dövrünün əvvəlinədək araşdırma aparsaydınız, hansı hadisələrin şahidi olardınız? Dəmir emalının başlanmasına xeyr, sonraki dövrə aiddir. Toxa kilisinin yaranmasına xeyr, bu neolit dövrüdür. Biz eneolitə qədər gedirik. Xüsusi ibadət evlərinin tikilməsi, bəli, erkən Tuncda bunu görərdik. Anlaxaqanın mövcud olması, bəli, eneolitdə buna görə bilərik. Cavab 3-dən 4-dür. Cavab B bəndidir. Eradan əvvəl 1-ci min əvvəllərində Azərbaycanda dəmirdən istifadə genişlənmişdir. Bəli, eradan əvvəl, bəli, genişlənmişdir. Yəni, elə cavab bəndidir. Sənətkarın müstəqil çevrilməsi 2-ci minillikdir. Ticarətin yaranması da 2-ci minillikdir. Metal işləmə meydana gəlməsi eradan əvvəl 6-5, 4-cü minilliklərə aiddir. Əmlak və sosial bərabərliyin yaranması da 4-cü minilliyə aiddir. 36. Səbəb nəticə əlaqəsi səhv verilmişdir. Mübadilənin güclü inkişaf etməsi, 3-cü əmək bölgüsünün baş verməsi, yəni bu deməli mübadilənin bu baş verə bilər çünki yəni getdikcə əlaqələrin genişlənməsi. Əmlak və sosial bərabərliyin dərinləşməsi, ibtidai icma quruluşunun dağılmağa başlanması bu düzdür. Sənətkarın sürətlə inkişaf etməsi, 2-ci istifa əmək bölgüsünün baş verməsi bu da düzdür. Toxa əkinçiliyin inkişaf etməsi, 1-ci istifa əmək bölgüsünün baş verməsi yox, xış əkinçiliyi ola bilərdi və ya da maldarlıq və əkinçiliyin inkişaf etməsi ola bilərdi. Cavab D bəndi səhv verilmişdir. Duluzçuluq çarxından istifadə edilməsi məhsulların daha da bəli, da doğru cavabdır. Səhv verilən D bəndidir. Xış əkinçisi yaranmışdır, ilkin şəhər mərkəzləri meydana gəlmişdir, siklopedik tikililər inşa olunmuşdur. Verilən əlamətlərin aid olduğu dövrlər üçün ortaq cəhət kimi götürmək olmaz. Yəni, erkən, orta, son Tunc dövründən danışır. İstifa əmək bölgüsünün baş verməsi doğrudur. Sənətkarlığın müstəqil fəaliyyət göstərməsi B bəndi. Yəni, erkən Tuncda müstəqil fəaliyyət göstərmədi. Əmlak və sosial bərabərliyin mövcud olması bəli. Qoşqu heyvanların istifadə bəli, duluzçuluq bəli. Yəni, B variantını ortaq götürmək olmaz. Çünki erkən Tunca aid deyil. 38. Deyir ki, xronoloji ardıcılığı müəyyən edin. İlkin metalın kəşf olunması eneolit. Maldarlığın müstəqil sahəyə çevrilməsi erkən Tunc. Siklopedik tikilər son Tunc erkən dəmir dövrü. Asan və təhlükəsiz ov etmək mezolit. Gələcək 4, 1, 2, 3. Cavab A bəndidir. Muğanda Uzuntəpə abidəsinin aid olduğu dövrə uyğun gələn hadisə. Dəmirdən geniş istifadə edilməsi. Elə cavab A bəndidir. Xəritədə xüsusi ibadət evlərinin verildiyi əraziləri müəyyən edin. Deməli 1 Qazaxdır, düzdür. 5 Xaçmazı Sərkərtəpə düzdür. 4 Kəlbəcədə Zardır, söhbət gedə bilməz. 3 Xocavənddir, Azıq mağarasıdır. 2 də Qobustandır, Abşeronda. Deməli 2, 3 və 4 ola bilməz. 1 ilə 5 harda var? O da E bəndində, bəli. Yalnız 1 və 5 E bəndi doğru cavabdır.